O videonun məsələsi də anası budaq budaq. Ay qız. Girirsən türklərin canlısına, türklərin canlısına, türklərin videosunun altına. Bak balaca çağalıqdan uşağı götürürlər, videolara çəkirlər. Yazırlar ne güzel çocuk, ne kadar güzel çocuk. Allah nazarlardan qoy. Bizdə də yazılara yaxşıların canını Allah sağ eləsin. Bu bəzi üzdən iraqlar. Ayası gəzən budağı, palası. Mənim başım çıxıb, bunlar anasının gəzdiyi budağı gəzmir. Bunları anası dünyaya gətirir, bunlar qorşun budağında gəzir. Bunlar dayısından əmələ gəlib. Bunlar papasına mama deyənlərdir, mamasına papa deyənlərdir. Bu, burada o sözü yazanlar mənə çatmır. Mənə çatmır hansı psixologiyayla, hansı ağılla, hansı düşüncəyilə yazır bu qaşqaldaqlar bunları mənə çatmır da. 2 yaşında uşağın oynamağın söz edirlər. İndidən belə dingillirsə böyüyəndə nə olacaq? Mən bilmirəm. Bunlar tikini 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 toyda uşağı tutub belə oynadan eləvi biz döyürük. Mahnını qoşub uşağı oynadan biz döyürük. Bu TikTok-a gələndə qriyat yadlarına düşdü. Ətim Tökülüşün production-da. 15 yaşında oynama. Deyəcəklər ki, yeni yetmə yaşındır. 2 yaşında oynama. Deyəcəklər böyüyəndə flankəz olacaq. 22 yaşında oynama. Baxıb almayacaqlar. Deyəcəklər dingişdir. Gəlinlikdə oynama. Deyəcəklər gəlin ağır olar. Gəlinsən oynama. Adam bax, bu haçan oynasın. Haçan oynasın bu. Bu oynamağı bir dəfəli çıxardım bu kişilər üçündür. Bu qadınlar bu... Bayların otduqları geçsinə otursuna bir qıraqda. Desinlər ki, kişilər üçündür. Biz də işimizi bilək də. Vayda oynama, hayda oynama, yayda oynama. Harada ya? Pox yediği qadın gəldi bu dünyaya. Özüm ölüm. Ne qələt edib, ne işe düşmüşük qardaş. Oynamaq şeytan əməlidir. Sən Allah, Allah düz deyirsən, görsən. Oynamaq şeytan əməliymiş, oynamayın bundan sonra. Toya da getdiniz, əlvizi qoyun əlvizin üstünüzdə, əlvizi də bir yerinizin üstündə oturun, belə baxın. Oynayıb eləməyin, eşitdiniz, şeytan əməlidir. Şükür sənə, ay Allah, məsləhətə şükür.